Müğənni Şəbnəm Tovuzlu dünən İsrailə gedib. Axşam az xəbər verir ki, sənətçinin səfərinin məqsədi orada konsert vermək olub. Konsertlə bağlı bir müddət əvvəl qalmaqal yaşanmışdı. İsraildə yaşayan azərbaycanlılar Şəbnəmin orada konsert verməsinə etiraz ediblər. Yayılan xəbərlərdə qeyd edilib ki, etirazlara səbəb Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi təxribat nəticəsində hərbiçilərimizin şəhid olması olub. Onlar bu ağır gündə konsert keçirilməsini istəməyiblər. Məsələ ilə bağlı Şəbnəm bir neçə gün əvvəl axşamaza açıqlamasında deyib ki, konsertini təxirə salıb. O, şəhidlərə görə belə bir addım atdığını bildirib. Hətta ifaçı tədbiri təşkil edən şirkətin onu məhkəməyə verib təzminat tələb etdiyini də söyləyib. Amma bunun ardından ifaçı ötən gün İsrailə yollanıb, hətta Şəbnəm orada çəkdirdiyi fotolarını Instagram hesabında izləyiciləri ilə bölüşüb.